Hamınızı salamlayıram Qaraçuxurdan, mərkəzi yerdən, 66 marşrutun sonuna yaxın ərazidən 3 sotda paket kupçalı həyət evimizi təqdim eləyəcəm. Çöl tərəfini göstərdim, küçəsi zad genişdir, baxın. Yəni, bax, geniş küçəsi var, görürsünüz. Belə bir, onu da göstərdim sizə. Bax, qabağında belə bir obyekti də var. Hazır obyekt, yəni işlədə də bilərsiniz, arendaya da verə bilərsiniz. 2 mərtəbədir. 2 mərtəbədir, evi göstərəcəm. Birinci mərtəbə. Giriş qapısı burdandır. Bax belə. Biraz daldan göstərəcəm, bax. Amma belə buradan da giriş var. Yəni rahatçılıq üçün özləri üçün düzəldiblər. Zal hissəsidir, geniş zaldır. Aşağı mərtəbədə həm zal. Buradan koridor hissəsidir. Burada da kuxnadır. Qiyməti çox münasib qiymətə, 3 sotda. Qiyməti çox münasibdir. İzləmədə qalın, deyəcəm qiyməti də. Evimizin ikinci mərtəbəsinə qalxırıq. Qalxanda belə bir plaşatkası var. İkinci mərtəbədə 4 dənə yataq otağı var. Uzun koridor sistemidir. Bir yataq otağı buradadır. Öz həyətinə baxır. Gəlirsən, bir yataq otağı buradadır. Görürsünüz, maşallah genişdir otaqlar, işıqlıdır. Bir yataq otağı buradadır. İşıqları yandırın, bax. Bir yataq otağı da buradadır. 4 dənə yataq otağıdır yuxarı mərtəbədə. Oradan da balkona çıxış yeri var. Yəni balkonu da var. Balkon hissəsidir, bax, panoramasıdır. Qiymət də çox münasibdir. Obyekti də var, 3 sotdadır, paket kupçadır. Qiymət də 145 min. Startı qiymət 145 mindir. Allah xeyir versin, əlaqə saxlayın.